Cəlilabad rayonunda yaşayan Mirhəbib Muradov bildirib ki, onun oğlu Ziya Muradzadə Cəlilabad rayonu məşğulluq idarəsində çalışıb. Bir müddət sonra isə idarəyə yeni müdür təyin olunub. Yeni sədir Ziyadan xoşu gəlmədiyinə görə bütün idarədə baş verən qeyri-qanuni hərəkətləri onun boynuna ataraq işdən çıxarılmasına nail olur. Bir neçə stansiyaya yazan Ziya Muradzadəyə məsləhət görülür ki, məhkəməyə müraciət etsin. Və belə də olur. Yasamal rayon məhkəməsinə müraciət edir və hakim tərəfindən araşdırılmamış vətəndaşın ziyanına qərar qəbul olunur. Bakı Apellyasiya Məhkəməsi işə tam olaraq baxır və Ziya Muradzadənin xeyrinə qərar qəbul edir. Qanuni qərarın bitməsinə bir gün qalmış Əhalinin Sosial Müdafiə Nazirliyi Ali Məhkəməyə kassasiya şikayəti verib. Hazırda bir neçə gündən sonra məhkəmə prosesi davam edəcək şikayətçi isə aidiyyatı orqanlardan kömək istəyir. Daha ətraflı video müraciətdə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Cəlilabad rayonu Heydər Əliyev prospekti 136 ünvanında yaşayan Muradov Mirhəbib Mirheydəroğlu. Mən bu günləri bir valideyn kimi möhtərəm İlham Əliyev cənablarına müraciət edirəm. O cümlədən yüksək çinli məmurlara da. Deməli, 20-ci ilin yanvar ayından, 20-ci ilin yanvar ayından mənim övladım Cəlilabad rayonu məşğulluq mərkəzində məsləhətçi vəzifəsində işləyib. Yanvar ayında Nazirliyin Məşğulluq İdarəsinin rəisi dəyişiləndən sonra ora Mustafa Abbasbəyli Aslanoğlu təyin olundu. Aslanoğlu təyin olunandan sonra mənim övladım Muradzadə Ziya Mirhəboğlu deməli Məşğulluq Mərkəzinin idarə rəisi Mustafa Abbasbəyli pandemiya dövründə 3 kərə Bakı şəhərinə çağırtırıb onu məcbur ərzəsi alınmağın istəmişdir. Fevral ayında övladımı Bakı şəhər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə dəvət olunanda onu birinci orada kadr şöbəsinin rəisi Elçin Miriyev qəbul elədi və ona bildirdi ki, idarə rəisi sizə ərzənizin yazmağın tələbidir. Muradzadə Ziya Mirhəboğlu qeyd edib ki, axı nəyə görə, nə səbəbə? Mənim bir problemim yox. Ondan sonrasına 6 ildir, 7 ildir mən burada fəaliyyət göstərirəm Cəlilabad Məşğulluq Mərkəzində. Birdən-birə durub mənə bu vəziyyəti izah eləmədən ərzəmi istəyirsiniz. Qeyd edib ki, təzə rəis öz komandası ilə işləyəcək. Bunların bədəvətləri ona görə başlayıb ki, deməli, 2019-cu ilin yanvar ayında məşğulluq mərkəzinin direktoru işdən çıxarıldı. Hətta 11 ay direktor vəzifəsində mənim övladım direktor vəzifəsində icra edib nazirliyin göstərişi ilə. Sonra yanvar ayının 20-sində, yanvar ayında 20-ci il tarixdə 11 aydan sonra ora yeni müdür təyin olundu. Beləsi vardan pensiya fondundan Elşən Əliyev Xeyirlioğlu həvalə olundu. Həmin ərəfədə Elşən Əliyev Xeyirlioğlu idarəyə təyin olunandan sonra direktor, mənim övladım peçatı o cümlədən 11 ayın içərisində qeydiyyata aldığı özünə məşğulluq proqramında qeydiyyata aldığı vətəndaşların siyahısını təqdim Elşən Əliyevə təqdim edəndə belə bir ifadə işlədib ki, Elşən müəllim, buyurun, bu peçat, bu da özünə məşğulluqla bağlı siyahı. Elşən müəllim həmin siyahını alıb, elə bunu gözü önündə cırıb turlayıb ki, sən mənə yol göstərəcəksən, kimlərə mən özünə məşğulluğa cəlb edəcəm, etməyəcəm. Muradzadə Ziya da deyib ki, valla siyahıdır, verirəm, indi özünüz biləndə qal olmaz. Nə tər bilərsiniz, elə deyirsiniz. Bu proses oradan başlandı. 11 ayda özünə məşğulluq proqramında idarə müdürü, direktor vəzifəsini icra eləyəndə o özünə məşğulluq proqramı dayanmışdı. Sadəcə qeydiyyatlar gedirdi. Vətəndaşların qeydiyyatı. Mənim övladım ancaq o işlə məşğul olub. Təzədən 20-ci ilin yanvar ayında özünə məşğulluq proqramına start verildi. O da düşdü Elşən Əliyev Xeyirlioğlunun vaxtına. Həmin ərəfədə də mənim övladımı tamamı məşğulluq proqramından kənarlaşdırmışdı. Özü təyin eləmişdi ki, kimlər monitoru keçirdəcək, kimlər qeydiyyata düşəcək, kimləri dərsdə otuzduracaq, kimlərə malayman veriləcək. Muradzadə Ziya Mirhəboğlu avtomatik o işdən uzaqlaşdırılmışdı.
Yani bununla bağlı hüquqi sənədlər var. Ha, əlim dedi. Deməli, uzaqlaşdırılandan sonra rayonda çaşqınlıq əmələ gətirdi Elşən Əliyev. Yəni öncə qeydiyyata düşənlər qaldı, sonradan qeydiyyata düşənləri növbəni pozaraq vətəndaşların hüquqlarını tapdaladı. Kütləvi surətdə rayonda şikayət ərizələri daxil oldu baş prokurorluğa, ondan sonra Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə, prezident aparatına ki, bəs Elşən Əliyev xeyirli oğlu bizim hüquqlarımızı tapdalayır. Bizi növbədən kənar dəstə vətəndaşları rüşvət alaraq dəstə tuturub mal heyvan verir. Bu da düşmüşdü pandemiya dövrünə. Pandemiya dövrünə düşdüyünə görə də o bütün şikayət ərizələri Nazirliyin daxili nəzarətinə göndərilmişdi. Daxili nəzarətin rəisi də Heybət İmanov verilən şikayətlər öz təsdiqini tapdı. Ona görə də deməli Elşən Əliyev xeyirli oğlu o cümlədən o prosesdə iştirak edən işçilər Azər Mənsumov, sonra Elşad Eynaliyev və Paşa Hümbətov. Üç işçi, bir direktor. Həmin ərəfədə daxili nəzarətin yazılı məruzəsinə əsasən cəzalandırdılar. Və Elşən Əliyev xeyirli oğlunda beləsi var rayonun pensiya fondundan bura direktor göndərmişdilər. Onu da işdən çıxardıb təzdən göndərdilər şeyə. Köhnə iş yerinə göndərdilər. O işə göndərənə qədər də direktor vəzifəsi icra olunmadığına görə hələ ki idarədə fəaliyyətini göstərirdi. 3-cü ayın 6-sı 3-cü ayda Elşən Əliyev xeyirli oğlundan Muradzadə Ziya Mirhəboğlu Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin məşğulluğun idarə rəisi Mustafa Abbasvəli dəvət elədi hər ikisinin Bakı şəhər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə. Və orada bunların hər ikisinin ərizəsi tələb olundu. Ərizə tələb olunanda İndi Elşən Əliyev xeyirli oğlu ərzəni yazdı, verdi, nətər oldu, necə oldu, onu deyəmərəm. İşdən buradan çıxarıldı, göndərildi. Beləsi var rayon pensiya fonduna. Gəldi köhnə vəzifəsinə. Muradzadə Ziya Mirhəboğlu, Mustafa Abbasbəylinin, idarə rəisi Mustafa Abbasbəylinin köməkçisi bildirib ki, Ziya, ərzəyə yağ çıx. Bu da deyə baxı, mənim orada bir problemim yox, mənim bir şikayətçim yox, mənim bir töhmətim yox, mən özüm öz işimi yaxşı bilirəm, mən nə üçün ərzə yazıb çıxmalıyam? Muradzadə bildirib ki, köməkçiyə mən belə izah eləyin, səbəbin deyin, ərzəmi yazım, çıxım. Əks təzirdə mən ərzə yazmayacam. Belə olan halda köməkçi bildirib ki, Ziya, gəl problem yaratma özüvə. Sən ərzəni rahat yaz, çıx getkinə. Əgər siz ərzəni yazmasanız, sizi maddi ilə çıxardacaqlar. Deyib o nə təhər olur? Deyib hissad. Elə 2x2 də bilmirsən, əlimizdədir. Deyib əlimizdədirsə, onda mən ərzə yazmayacam. Nə cür bilirsiniz? Elə deyilir. Oradan çıxıb gəlib rayona. Gəlib rayona çıxandan sonra yenidən üstündən 15 gün keçdi. Bir ay müddəti keçəndən sonra mən artıq bu prosesi işıqlandırdım. Bir də xidməti məruzəni Mustafa Abbasbəylinin, idarə rəisi Mustafa Abbasbəylinin xidməti məruzəsini təqdim etdi. Hakim sual verdi ki, siz mənə izah edin və sənəd təqdim edin. Görüm ki, siz Muradzadə Ziyanı qanunlu şəkildə işdən azad etmişsiniz. Mənə o barədə sənəd təqdim edin. Və hakim prosesi dayandırıb 21 avqustda təyin etdi. 21 avqustda Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin nümayəndəsi Rəşad müəllim Nazirliyin adından 4 sektordan təqdimat təqdim elədi. 4 sektordan təqdimat ki, peşə yönümlü
kursları həyata keçirtməyib, vətəndaşın telefonda cavab verməyib, ondan sonra vətəndaşı acılayıb, kobud rəftar eləyib. Belə formalli təqdimatlar hazırlandı 21 avqust 20-ci tarixdə Vahid Acıyevə təqdim olundu. Vahid Acıyev də bunu elan eləyəndə bu təqdimatları mən qeyd elədim ki, cənab hakim, Muradzadə Ziya əhəmləri o 4 təqdimat 4 sektordan çıxıb təqdimat yazılıbsa, ən azından Muradzadə Ziya dəvət olunmalıydı nazirliyə. Bir, ikinci də ki, Muradzadə Ziya Məşğulluq Mərkəzinin direktoru deyildi. Məşğulluq Mərkəzinin direktoru Elşən Əliyev Xeyirli oğludur. Bu təqdimatlar, bu tapşırıqlar birinci idarənin direktoruna həval olunmalıdır. Direktor da o tapşırıqları işçiyə verməlidir. İşçiyə veriləndə, əm işçi o tapşırıqları yerinə yetirməyəndə, direktor protokol tərtib eləməli idi, işçiləri qol çəkilməli idi, sonra da təqdimat yazılıb naziriyə göndərilməli idi. Bunlar sektordan birbaşa Ziyanın adından təqdimat yazılıb. Bu nə qədər, hansı dərəcədə doğrudur? Və bunu da, belə deyək, Məhkəmə buna da heç hüquqi qiymət vermədi. Hiss elədim, bu hazırlaşıb müşavirə otağına keçəcək. Müşavirə otağına keçən kimi iki dənə də icra məmuru İçəri girdi. İçəri girəndə katib qayıt dedi ki, görmüşsünüz, proses gedir burada. Siz niyə bu icazəsiz daxil olursunuz hala? İşarə elədi ki, yəni bizi çağırıblar. Mən artıq bildim ki, bu qərarın nəticəsindən mən qanı olmayacaq bilmədim, agresiv hərəkətlər elədim. Yəni, məni dərhal zərərləşdirib uzaldan çıxartsınlar. Mən bunu artıq hiss elədim. Hakim çıxdı, elan elədi ki, iddia rədd edilsin, Vahid Acıyev öz qərarını elan elədi. Mən qərardan çıxarış istəyən kimi elə vərəqin arasından çıxarışı da çıxartdı, təqdim elədi. Hansı ki, bir vərəq yazılan çıxarış 2-5 dəqiqə içərisində yazıla bilməz. Belə çıxır ki, bu çıxarış elə 2-3 gün qabaq hazırlanmışmış. Nəysə, qərardan çıxarışı aldım, sonra da məhkəmənin qətnaməsi rəsmi surətdə mənim hüquq ünvanıma göndərildi. Mən həmin qərardan şikayət verdim Bakı Apellyasiya Məhkəməsinə. Bakı Apellyasiya Məhkəməsinə verəndən sonra Bakı Apellyasiya Məhkəməsinin hakimi Xumar Mərdanova sədrlik etdi və bu iddiayla bağlı bütün detallara can araşdırmasın, o cümlədən mənim verdiyim vəsadətlərin tətbiq olunmasın, həyata keçirilməsin təmin etdi. Xumar Mərdanova öz kollegiyası ilə bir yerdə müşavirə otağına keçdi və 10 dəqiqədən sonra zala daxil oldu, öz qərarını elan elədi. Muradzadə Ziya Mirhəbboğlunun 10 vərəqdən ibarət qətnaməsi elan olundu və qeyd olunmuşdu qət etdi hissəsində ki, Muradzadə Ziya Mirhəbboğlunun iddiası təmin edilsin, məcburi proqula görə əmək haqqı ödənilmə şərti ilə məhkəmədən 2 ay müddətinə Ali Məhkəməyə şikayət vermək hüququ vardır qarşı tərəfin. Ali Məhkəməsindədir, deməli, qarşı tərəf Əmək və Əhalinin Sosial Müdafiə Naziri 24-ü məhkəmə qətnaməsi qüvvəyə minən günü bir gün qalmış kassasiya şikayəti verdi. İndi hal-hazırda iş Ali Məhkəmənin hakimi Aqil Abbasovdadır. Mən hesab eləyirəm ki, Aqil Abbasov gənc cavan kadrdır. Sumqayıt şəhərində işləyib, öyrənmişəm. Doğrudan da onun ədalətli, haqqı, ədaləti qərar qəbul eləməyin. İndi Sumqayıt əhalisi özü də bu dəqiqə danışır ki, yəni çox ədalətli qərar qəbul eləyəndir. Haqqı, ədaləti bərpa eləyən hakimdir. Mən ona inamım sonsuzdur. Hesab edirəm ki, Ali Məhkəmənin sədri Ramiz Rzeyev, ona da buradan müraciət edirəm ki, bizim bu mülki işin gedişatına nəzarət eləsin, haqqı ədalətin bərpa olunmasının hər iki hakimdən xahiş edirəm.